Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Səidə Sultanın sosial şəbəkələrdəki səssizliyi maraq yaradıb. Yeni Sabah xəbər verir ki, bir vaxtlar Instagram hesabında tez-tez paylaşımlar edən müğənni artıq bir aydan çoxdur izləyicilərini yeniliklərlə sevindirmir. Onun son paylaşımı sentyabrın 19-da olub. Həmin gündən bu yana ifaçı nə yeni foto, nə də video paylaşıb. Pepperoni Pizza. Səidə Sultan sosial şəbəkələrdəki aktivliyi ilə daim seçilirdi. Həm səhnə çıxışları, həm də şəxsi həyatı ilə maraq doğuran müğənni 2 il öncə ailə həyatı qurub. Həmin vaxtdan bəri izləyicilər onu tez-tez "Ə bir şey bir şey var, yəni ə nə vaxt ana olursan ə" sualı ilə bezdirirdi. Müğənni bu suallara daha əvvəl verdiyi cavabla yadda qalmışdı. "Yox, ana olmamışam. Ana olmaq üçün planlar qurmuram. Bu Allahın işidir." 42 yaşlı müğənninin qeybə çəkilməsinin həqiqətən şəxsi həyatı ilə bağlı olub olmadığı hələlik məlum deyil.